Qax rayonunda bəy qız toyunda nişanlısının keçmiş sevgilisini bıçaqlayıb. Hadisə toyun keçirildiyi şadlıq evinin yaxınlığında baş verib. Qax rayon sakini 25 yaşlı Yamən Şxəmirli, Gədəbəy rayon sakini 21 yaşlı Ariz Əhmədov tərəfindən bıçaqlanıb. Bıçaqlanan Yamən Şxəmirlinin əmisi iddia edir ki, gəlin maşınına Qulişitelinə məktub yazıb qoyublar. Yazıya görə, bəy onun qardaşı oğluna xəsarətlər yetirib. Həmin ərazidə bıçaqlanan Yamən Şxəmirli kəsilmiş-deşilmiş xəsarətlərlə xəstəxanaya daxil olub və əməliyyat olunub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, Yamən Xəmirliyə kəsici alətlə xəsarət yetirməkdə şübhəli bilinən Ariz Əhmədov polis tərəfindən saxlanılıb. Məlumatına görə, Ariz Əhmədov və Yamən Xəmirli vətən müharibəsinin iştirakçıları olub.